برج قمده دولانان كون شبه آخر جدر سن يالله قيدي قوي كنارا از قلو Gözlerim yolda kalıp tadime yoktur geleni Hüseyin Gözlerim yolda kalıp tadime yoktur geleni Ay hasire bükülen Hüseyin, ben senin damen yerlerde kalan Zeynep'im. Hüseyin, kalk zulmü sitemip, kalk zulmü sitem ellerde salan Zeynep'im. Ama buna bakın. Qamətim var müsibətlərə gən Zeynəbim Qamətim var müsibətlərə gən Zeynəbim Gəməlindən yorulan ruhimi qazad eylə Bura baxın Başımın üstə oturur Məstimi sal eylə məni Xidmətim azdan gər olsa həlal eylə Mənim də iltiması duam var diyamızdan.